Esselamu Aleyküm və Rəhmətullah dəyərli izləyicilərimiz. Deməli, Balakən rayonunda çox gözəl satışla qarşınıza çıxmışıq. İdeallı bir yerdə yerləşir. Deməli, harda? Mahmara düşən ərazidə parka yaxın, məscidə yaxın, bağçaya yaxın, məktəbə yaxın, poçta, bələdiyyə hər şeyə yaxın. Allahın izni ilə 20 sot torpaq satışa çıxarmışıq. Girişdə bax belə qəşəng qapısı da var. Görün, yaxşı da isti var. Bir dəqiqə Balakənə 4-5 dənə günəş birdən çıxıb. Elhamdülillah. Hava da yaxşı istidir. Özümü təhlükəyə atmışam. Deməli baxın. Bu soldakı bu kolçuka bastırılıb. Baxın. Buradan sağ tərəfə, yəni bu evin sağ tərəfindən başlayaraq bura 5 sot həyətyanıdır. Tam olaraq 5 sot həyətyanıdır və qarşı tərəfi digər 15 sot isə pay torpağıdır. Allahın izni ilə. Qiymət də çox münasibdir. Bir daha demək istəyirəm ki, parka 5 dəqiqəlik məsafədə əlhəmdülillah ən əsası məscidə yaxın və ən əsası məscidə, bağçaya yaxın və digər əhəmiyyətli obyektlərə yaxın ərazidə yerləşir. Bax burada bu dəmir, baxın burada bu dəmir, bu qapı da satılan torpağa məxsusdur. İçərisində istədiyin kimi meyvə ağacları, narı, xurması, karalyoku, nə bilim alma, armud zat hər şey var. Gördüyünüz kimi çox gözəldir. Bura qəşəng ev tikirsiniz. Bu dəqiqə Allahın izni ilə həqiqətən də baxın görürsünüz nə tərpənən ağaclar. Super külək var. Bu dəqiqə rayonun mərkəzində camaat istidən yanır. Amma bura əsintisi, külək əladır. Deməli bu kolçkadan da baxın, bu kolçkadan da sağ tərəfə belə geniş ərazidə bura məxsusdur. Baxın belə göstərim. İt həvəskarları üçün, it baxanlar üçün bir dənə də belə qəşəng sahədə it yuvası var, it zad çıxıb eləyərlər, yapışıb eləyər birdən. Hə. Belə bir dənə it yuvası da var qəşəng. Bu fındıqlar da hamısı da torpağa məxsusdur. Baxın belə ağaclar zad necə lazımdır. Qiyməti bugünkü günə çox münasibdir. Deməli 20 sot torpaq, bir daha demək istəyirəm ünvanı, sonra qiyməti keçəcəm. 20 sot torpaq, 5 sot həyətyanı, 15 sot pay torpağı, hər ikisinin çıxarışı, qupçası, hər bir şey var. Parka 5 dəqiqəlik məsafədə, Mahamalar məscidinə yaxın, bağçaya yaxın, məktəbə yaxın, stromateriala yaxın, supermarketə yaxın ərazidə bu torpağın qiyməti deyəcəksiniz ki, elə yerdə nəm 80 min olar. Xeyr, 80 min zad deyil. Lap aşağı. Çox ucuza. Cəmi 62 minə təklif olunur. 62 min manat. Təbii ki, qiymətdə reallıq olsa, qəşəng bu küləyin altında, bu mənzərədə, kölgəlikdə bir dənə telefonla çay qoyub qardaşınız bir balaca endirim eləyəcək. Bir daha demək istəyirəm. Bax, Balakən, qabaqcıdan olan bizim müştərilərimiz var. Katexdan var, Kortal İttaldan var. Bura isti ərazilərdir. Hamı istəyir ki, dağlıq, qəşəng sərin olan bir yer və mərkəzə yaxın ərazi. Axırı ki, qarşınıza çıxarmışam. Allah mağaza mülkünüzə bərəkət versin. Esselamu Aleyküm və Rəhmətullah.